Azərbaycan Respublikasının Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir: Martın 22-ciisə saat 16:00 ilmiradələrində guya Azərbaycan tərəfindən açılan atəş nəticəsində arazdəyən istiqamətindəki döyüş mövqeyində Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçusunun ölümcül yaralanması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatı qəti sürətlə təkzib edirik. Ermənistan Müdafiə Nazirliyi Bu kimi dezinformasiya səyləri yaymaqla son dövrlərdə ordusunda artan intizamsızlıq nəticəsində baş verən özünə qəsd və digər neqativ halları örtbas etmək məqsədini güdür.